Selam dostlar, hoş gördük geldiğinizi. Dostlar bu aziz ayda, aziz günde sizler hoş gördük. Bilirsiniz ki oruç tuttur, artık oruç tuturuz. İmsaka kalkmışız. Saat 3'e kalır. Allah herkesin oruç dualarını kabul etsin. Bugün elim imsaka bir yüngül barışını hazırlayacağım.
Kök bir. Mesela su da var mı? Şu şu. Şu, ben de hazır, deşer. Şu, burada hazır. Hasta gelin çay için. Yani hava soğuk soğuyor. Ustaların nahar vaxtıdır. Çöldə gözəl hava var, amma bərbat gündə olduğu üçün evdə bişirəsi oldum yeməyi. Hər yan toz, torpa, ona görə evdə bişirəm yeməyi. Yayma xəngir hazırlayırıq. Bunun üçün bizə lazımdır 1 kg un. Damaq tadına görə tuz. 3 ədəd yumurta. Soyuq su ilə də xəmri yoğururuq. Bərk xəmir olmalıdır. Xəmiri yaxşı yoğurmaq lazımdır, çox yoğurmaq lazımdır. Ona görə çox yoğurmaq lazımdır ki, suya tökəndə xəmir əriməsin, möhkəm qalsın. Xəmir biraz dincəlsin. Xəngəlin qarasını hazırlayırıq. Bunun üçün bizə lazımdır 2 kg soğan, 700 qram ət lazımdır. Maşından geçiririk. Tabii ki börek kaşığı yağ dökürük. Yağ sinsin. Yağ sindikten sonra əti tavaya dökürəm. Ət biraz qovrulduqdan sonra duz dökürəm bir çay qaşığı. Soğan soyuruq.
ekmek de doğruyoruz. Soğana yağ döküp kavururuz. Xəmiri gündəliyirik. Soğan çayı yarım çay qaşığı tökürəm. Xəmir üzərinə un səpdik ki, yaydığımız xəmir yapışmasın. Soğançamız hazır olduqdan sonra belə rəngi qızıl rəngdə olmalıdır. Ət əlavə edirik soğançıya. Ocağımızı söndürürük. Artıq soğançamız hazırdır. Ocağa su qoyuruq qaynasın. Sarımsağı tuzla əzirəm. Sarımsağın üzərinə qatıq tökürük. Suya tuz tökürəm. Zoğal turşusudur bu. Çox dadlı olur xəngəl bundan. Boş qaplara bir qaşıq sarımsaqla qatıqdan yayırıq ki, xəmir boş qaba yapışmasın. Su qaynayır. Bismillah. Bir-bir tuluyuruq, yapışmasın. Xəmir üzə yığılan kimi, bir-iki yerindən qaynayan kimi altını söndürürük. Xəmirimizi süzürük. Xəngəlimiz hazırdır.
üzerine sarımsak atıp dökürük. Hazır mı? Evet, hazır. Kepe bir parmağı mı? Sen gel ver. Getir adamı, Ramı gel. Kömeliye mi? Evet. Bak.